Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal gündəlik xəbərlərimizdə görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyada bulub atqan gün tərtibdəki xəbərləri huzurunuzda sunuşub duruşumuz. Qanəmizə də qıtanlar ekranımız olsun. Amerika parlamenti BDT orqanını təkşürüşünü keçikdirməsliyə çağırdı. Amerika parlamenti Xitay işləri icraiyyə komitəti BDT-nin qıyınqıstaqqa qarışdırış komitətini Xitaydagi kişilik hukuk dəfsendikliği haqqıdaki təkşürüşünü keçikdirməsliyə çağırdı. Amerika avazının xəbərində bildirilişçə, Amerika parlamenti Xitay işləri icraiyyə komitətinin əzaları 21 aprel Birləşkən Dövlətlər Təşkilatının qıyınqıstaqqa qarışdırış komitəti rəisiga məktub əvətib, Xitaydagi kişilik hukuk məsələsinin təkşürüşünü keçikdirməsliyə çağırğan. Ular məktubida komitetinin axırı qetim, yəni 2015 yılı Xitayının kişilik hukuk əhvalını təkşürgəndən buyan Şərqi Türkistandakı kişilik hukuk vəziyyətinin körnərlik iğırlaşqanlıqını təkidləgən. Bildirilişə, Amerikadakı iki partiya əzaları şundaqla iki palata əzalarından tərkib tapqan Xitay işləri icraiyyə komiteti məzkur məktubunu Xitayının qıyınqıstaqqa qarışdırış əhdinaməsi doğrusidagi dokladının tapşırışını keçikdirgənliki səbəblik BDT qıyınqıstaqqa qarışdırış komitetinin rəisi Klaud Heylerigə əvətib, məzkur orqanı yuqurqı səbəblər tüpəyli Xitayının kişilik hukuk məsələsini təkşürüşünü keçikdirməsliyə çağırğan. Amerika parlamenti Xitay işləri icraiyyə komitetinin rəisi, Kengash Palata əzası Jeff Merkley və komitetinin ortaq rəisi, Avan Palata əzası Jim McGovern məktubda Xitayının 2019 yılı 13. ayıqca dokulat tapşırış məcburiyyəti barlıqını, amma məzkur dokulatını texçi tapşırmağallıqını bildirgən. Məktubda yana yaqınqı yıllardan buyan Şərqi Türkistandakı cəza lagerlərdə qamalğan kişilərinin sot qılış tərtibidən ötküzülməgən əhvalda tutub durulğanlıqı, lagerlarda qiyin qıstaqı elişinin umumlaşıb ketkənliyi tilgə alınğan. BDT xizmət qrupisi Xitayğa yetib gəldi. Xitay Taşqı İşlər Ministerliği bayanatçısı Wang Wenbin 25 aprel ötküzülgən muxbirlərini kütüb eləş yığınıda BDT kişilik hukuk işxanasının Şərqi Türkistan ziyarəti haqqıdakı sualğa duş gəldi. Xitay Taşqı İşlər Ministerliğinin tünügün ötküzülgən axbarat yığınıda Fransiya agentliği muxbiri BDT kişilik hukuk ali əməldarı işxanasının aldın əvətligən qrupisinin Şərqi Türkistandakı ziyarəti haqqıdakı təfsilatlarını sorğan və onların Şərqi Türkistanda qaysı yerlərini, kimlərini ziyarət qıldığanlığı Xitayın onların Şərqi Türkistanı tosalğısız ziyarət qılışığı kapalatlıq qılıdığan qılmaydığanlığı haqqıda sual qoyğan. Wang Wenbin bununğa cavab verib, BDT kişilik hukuk ali əməldarı işxanasının aldın əvətligən qrupisi 25 aprel Xitayğa yetib gəldi. Ali əməldar Bacilet xanım 5 ayda Xitayını ziyarət qılışığı təyarlıq qılıvatıdı o digən. O söz deyənə kişilik hukuk ali əməldarının ziyarət məqsidi bolsa, İki tərəf əlaqəsini və həmkarlığını ilgiri sürüş. Biz bu işdən faydalanıb siyasi oyun oynaşqa hər vaqt qarışdırmız deyə bildirib sualğa konkret cavab verişdən özünü qaçırğan. BDT kişilik hüquq ali əməldarı Michel Bachelet'nin 5-ci ayda Şərqi Türkistanı ziyarət qıldığanlığı aşkarlanğan deyən, BDT kişilik hüquq işxanasının Şərqi Türkistanğa əlaqədar dokladını ziyarətdən burun elan qılışı haqqındakı çağırıqlar üzlüksüz küçəyməkdə. Şundaqlı Bacilet'nin Şərqi Türkistanlı Xitayının uğrunlaşdırışı bu işe əməz, bəlkə həqiqi tariqədə təkşürüşü kərəklikə tələb qılınmaqda. Xitayının uyğurlarqı yərşari xarakterlik zərb bir vatqallıqı haqqıda dokulat ilan qılındı. Amerika Aqıl Ambiri Wilson Mərkizi hazırqıcı uyğurlar haqqıdaki ən təfsili dokulat dəb süpətligən yeni dokulatını ilan qılıb, Xitayının qandaq usullar bilən uyğurlarını yarışarı xarakterlik bastırğanlıqını körüstüb bərdi. Amerika avazının bu axtiki xəbərdə bildirilişə 25 aprel Amerika Aqıl Ambiri Wilson Mərkizi Nixon Xitay Amerika Tədqiqat Orni Tor arqılıq axbarat elan qılıb, Polat Səddikin Xitayının uyğurlarını yarışarı xarakterlik bastırış hərəkəti sərləvilik dokulatını rəsmi elan qılğan. Dokulatının abdori danlıq xalqaralıq mütəxəssis Bradley Jardin olub, Amerika Xalqara Dini Erkinlik Komitetinin muavin rəisi Nuri Türkel və Dünya Uyğur Qurultayı İcraiyyə Komitetinin rəisi Ömər Qanat qatarlıqlar yığınğa qatnaşıb bu məsələdəki göz qaraşlarını bayan qılğan və Şərqi Türkistanın növbətdəki vəziyyətində uyğurlarının dünyada panahlanğudak yeri qalmağanlığını təkidləyən. Wilson Mərkizinin eytişçə məzkur dokulat Xitayının çətəldəki uyğurlarını bastırışığa aid ən ətraflıq tədqiqat dokulatı ikən. Bradley Jardin toplagan sallıq məlumatlar büsüş xarakterlik məlumat bulub, dokulatı Xitayının hər qaysi dövlətlərdə uyğurlar üstüdün sunğan əriz şikayətlərinin dünyavi kölümü təfsili bayan qılınğan.
Bradley Jardin mazkur dokumentda Xitoyning qanday qilib Uyg'urlarni butun dunyo miqyosida bostirganligining tafsili bayon qilinganligini, Xitoyning Uyg'urlarga qaratgan zarb berish harakatining boshqa davlatlardan alohida farqli ekanligini bildirgan. Uning aytishicha, dunyo miqyosida o'qituvchilarga zarb beradigan boshqa davlatlar odatda donliq faoliyatchilarni nishon qiladi ekan. Ammo Xitoy hatto hech qanday siyosiy ko'z qarashi bo'lmagan Uyg'urlarni umumiyuzlik bostirish nishoni qilgan. Xitoyning zarb berish harakati doirasining kengligi jihatidan misli ko'rilmagan holatga kelgan. U yana Xitoyning odatda chet eldagi Uyg'urlarning Sharq Turkistondagi urug' tuqqanlarini ko'zir qilib besim qilishi orqali ularni g'am-andisha va tushkunlikka mahkum qilganligini ta'kidlagan. Amerika Xalqaro Diniy Erkinlik Komitetining muavin raisi Nuri Turkanning aytishicha, Xitoyning Uyg'urlarga ijro qilayotgan irqiy qirg'inchilik masalasida Amerika hukumati va parlamenti o'rtaq tushunish hosil qilgan. 254 patlik mazkur tadqiqot dokumentida ko'rsatilishicha, yaqinqi 5 yilda Xitoyning Uyg'urlarga solgan tahdidi parokandachiligi va qattiq kontrolligi uzluksiz kuchaygan. Xitoy tahdid selish va topshirib berish qatorliq har xil vositalar orqali o'ziga qarshi Uyg'ur faoliyatchilarining irodasini sindirishga urinigan. Yer shari xarakterlik raqamli ko'zlash texnikasining pishib yetilishi bilan Xitoyning Uyg'urlarga qaratgan bostirish qilmishlari mashinalashgan davrga kirgan. Vaba Beijingning darvozasini qoqdi. Oldingi bir necha kun ichida Xitoy poytaxti Beijing shahrida Xitoy virusi bilan yuqumlanuvchilar bayqalgandan keyin Beijingning bir qism rayonlari jiddiy holatga o'tdi. New York vaqt kelsining bu vaqtdagi xabarda bildirilishicha 22 aprel Beijingda Xitoy virusi bilan yuqumlanuvchilar bayqalgandan tartib 25 aprelgacha 70 kishining yuqumlanganligi e'lon qilingan. Natijada Beijingning Chaoyang rayonida kontrollik kuchaytirilgan bo'lib Fuqarolarning o'zi turayotgan shahar rayonidan boshqa rayonlarga chiqishi cheklangan. Beijing doiralari bugundan tartib Beijingning bir necha rayonidan boshqa ko'p qism rayonlardagi necha million fuqaroga qarata yadro kislota tekshirishi ijro qilinadiganligini jakarlagan. Buning bilan Beijing shahrining ham Shanghayga o'xshash umumiyuzlik qamal qilinadiganligi haqidagi farazlar o'tirg'i chiqyotgan bo'lib Xalqaralik mablag' solg'uvchilar va ta'minlash zanjiriga chetilgan shirkatlar navbatda Beijing doiralari shaharning qamal qilinadiganligi haqida hech qanday ufkur bermagan bo'lsa-mu, ammo analistlar qamal qilinganiga 1 oy bo'lgan Shanghai shahrining mu ayni vaqtda qamal qilinmaydi deb bildirilganligini, Beijing shahrining mu umumiyuzlik qamaldan yiroq emasligini bildirishgan. Undan boshqa Xitoylarning eng muhim dam olish kunlaridan biri bo'lgan 1-may amgachilar bayramiga 1 hafta qolgan bo'lib, Agar Xitoy doiralari bu mazgilda Beijingni umumiyuzlik qamal qilsa, Xitoyga cho'ng zarba elib keladi ekan. Istanbuldagi Uyg'urlar Qadir kechasini alohida kutib olmoqchi. Sharq Turkiston ulamolar birligi musulmonlar uchun eng muhim kunlarning biri bo'lgan Qadir kechasini alohida kutib olish uchun 27 aprel kechasida Safaköy rayonida tunak yig'ilishi o'rinlashtirdi. Ulamolar birligining bu vaqtdagi chaqiriqida Qur'oni Karimda Qadr kechasining sharaf va fazilati 1000 oydan ortiq deb isbotlanganligi, Rasulullohning bu Qadr kechasini Ramazon oyining oxirgi 10 kunining tog' kechalarida izlashga buyurganligi, bu muborak kechani alohida kutib olish uchun Istanbuldagi barliq Sharq Turkistonliklarni taravih namozi va xatmi Qur'on duosiga taklif qilinganligi bildirildi. Mazkur tunak yig'ilishi 27 aprel kechasi Istanbulning Safaköy rayonidagi cho'ng masjidlarning biri bo'lgan Fatih camisiga o'rinlashtirilgan. Xitoy faoliyatchi Uyg'urlar sababli qo'lga olingan. BDT mutaxassislar guruhi Xitoy rejimining kishilik huquq faoliyatchisi Jang Baochangni sababsiz qo'lga olganligini bekitgan bo'lib, uning ayni vaqtda Uyg'urlar masalasi haqida Xitoyni tanqid qilishi qo'lga olinish sabablaridan biri bo'lib qolgan. Amerika ovozining bugungi xabarida bildirilishicha Shvetsariyada turishliq kishilik huquq tashkiloti BDT kuzatish tashkiloti va Amerikada turishliq fuqarolar huquqi tashkiloti Birlashgan Davlatlar tashkilotining xohlagancha tutqun qilish masalasi xizmat guruhiga Xitoy rejimining Jang Baochangni xohlagancha tutqun qilganligi haqida ariz sungan. BDT kuzatish tashkiloti 25 aprel Birlashgan Davlatlar tashkiloti xohlagancha tutqun qilish masalasi xizmat guruhining Bultur bu vaqtda chiqargan hukmini e'lon qilgan bo'lib, bu tashkilotning nima uchun mazkur qarorni hozir e'lon qilganligi aniq emas ekan. Avstraliya, Litvaniya, Ekvador, Zambiya va Malayziya qatorliq 5 davlatning mutaxassislaridan tarkib topgan adliya o'miki Xitoy doiralarining yangi fuqarolar harakati a'zosi Jang Baochangni terrorlik va asabiylikni tashviq qildi deb qo'lga olganligini bayqaganligini e'lon qilgan. Ma'lum bo'lishicha, Jang Baochang 2013 yili ommaviy so'rovlarga tashviqot varaqlarini chaplab,
əməldarlarının mal-mülklərini aşkarlaşın tələb qılğanlığı səbəblik ammevi sorun tərtibini qalaymaqallaşdırış cinayəti bilan ayıplanıb 2 illik qamaq cəzasına hökm qılınğan. Ondan başqa Jang Baoqing 2019-cı ilin Xitayning Sharqi Turkistondagi Uyğurlarga ziyonkeşlik qilish qilmishlarini tanqid qilganligi va boshqa fuqarolarning huquqini qo'g'dashga yordam qilganligi uchun 3,5 yillik qamoq jazosiga hukm qilingan. Amerika Tashqi ishlar va mudofaa ministrlari Ukrainada ziyorati bo'ldi. Ukraina prezidenti Volodymyr Zelenskiy Amerika Tashqi ishlar ministri Antony Blinken ve Devlet Müdafiye Ministeri Lloyd Austin'ın Ukrayna'daki ziyareti doğrusu toxtaldı. Zelenski özünün telegramma süpsedeki adresi de bayanat verip, Blinken bilen Austin'ın halkılık vaziyette işgı aşırıgan ziyaretinin Ukrayna üçün kımmetlik ve muhim işgallikini oturgu koygan. O, Ukrayna'ya kılgan yardımları üçün Amerika'ya minnettarlık bildirip, Blinken ve Austin bilen Ukrayna'ya müdafiye yardımı, iktisadi yardım ve bihaterlik kapaleti şunlıkla Rusya'ya karıtılan cezalarını küçeytiş meselelerini müzakir kıldık diyen. Elon Musk Twitter'ını setiveliş üçün pütüştü. SpaceX ve Tesla'nın baş icraiye emeldarı Elon Musk ictimai taratku süpüsü Twitter'ını tahminen 44 milyar dolarla setiveliş üçün pütüştü. Twitter elan kılgan bu axtaki bayanatta her bir payının bahası 54.20 dolar buluş şartı bilen Twitter'nın təxminən 44 milyard dollarga setilişi üçün kilişim tüzüldü. Setiveliş tamamlanğandan kən Twitter şəxsi şirkətə ayrıldı deyilgan. Bayanatı təkidlənişçə Elon Musk bu vaxtki qarışlarını oturğa qoyub fikir erkinliyi faal demokratiyanın ul teşi. Twitter bolsa insaniyyətin gələcəyi üçün intayın mühim məsələlər müzakirə qılındığan rəqəmlik şəhər meydanı deyilgan. Hürmetli televizyon görüşler, şunaqlı bir günkü haberimiz müşahede ahırlaştı. İnşallah ertki haberimizi görüşükçe sizlerine Cenab-ı Allah'a tapşırmız. Şunaqlı program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp rahmet eytemen. Esselamu aleyküm ve rahmetullah.